Tülkü Baba ve Hacı Leylek. Keçmiş zamanlarda bir tülkü, bir de bir Hacı Leylek var idi. Bunlar kardeş olmuşdular. Bir gün tülkü Hacı Leyleği qonaq çağırdı. Bir qazan ayranlı şorba bişirdi, bir siniyə töktü, gətirib süfrəyə qoydu. Yeməyə başladılar. Qab da yaz idi. Hacı Leyleğin dimdiyinə bir düyü də gəlmirdi. Amma tülkü hər dəfə dilini uzadanda şorbanın bir tərəfini yalayıb qurtarırdı. Beləliklə, Hacı Leylək bir neçə düyü götürənə qədər tülkü ayranlı şorbanı yalayıb qurtardı. Hacı Leylək tamam ac qaldı. Hacı Leylək deyinə-deyinə evinə getdi. O gecə səhərə kimi qarnı qurulduya-qurulduya yatmadı. Bir neçə gün keçdi. Tülkü yenə də Hacı Leyləyi qonaq çağırdı. Hacı Leylək üzü yumuşaq bir quş idi. Ürəyində nə var idi, hamısını unutdu. Yenə də tülküyə qonaq getdi. Tülkü bu dəfə də şorba bişirdi. Siniyə töktü, gətirib süfrəyə qoydu. Yenə Hacı Leylək dimdiyi ilə iki düyü götürməmiş, tülkü şorbanı yalayıb qurtardı. Hacı Leylək yenə də ac qaldı. Ürəyində dedi. Yaxşı tülkü, səninlə mənimki qalsın sonraya. Bu hayfı yerdə qoymaram. Hacı Leylək özünü şad göstərib tülküyə dedi. Qardaş, çox sağ ol, mənə xəcalət verdin, xəcalətindən çıxaram. Gəl bir seyrə çıxaq, könlümüz açılsın. Tülkü dedi. Elə mənim könlüm seyrə çıxmaq istəyirdi. Ay, sağ ol, ürəyimdən xəbər verdin. Hacı Leylək dedi. Onda mənim qanadlarımın üstünə min. Göydən seyr eləyək. Tülkü Hacı Leyləyin qanadının üstünə mindi. Hacı Leylək göyə qalxdı. Bir az gəzəndən sonra Hacı Leylək tülküyə dedi. Qardaş, bax gör yer necə görünür. Tülkü dedi. Bir xırman boyda görünür. Hacı Leylək bir az da yuxarı qalxıb dedi. Qardaş, indi bax, gör necə görünür. Tülkü baxıb dedi. Yer heç görünmür. Hacı Leylək bir az da yuxarı uçub dedi. Qardaş, daha qanadım ağrıyır, yorulmuşam. Bir az düş, qanadımın dincini alım. Tülkü dedi. Ay qardaş, başına dönüm, qurban olum. Mən bu göyün üzündə haraya düşüm? Necə düşüm? Məni aşağı indir. Hacı Leylək dedi. Yox, qanadlarım ağrıyır. Düşməsəm yerə salacam, özüm bil. Tülkü Hacı Leyləyin toruna düşdüyünü anlayıb, hilə gəlməyə, yalvarmağa başladı. Qardaş, bir qələt deləmişəm. Yamanlığa yaxşılıq deyiblər. Gəl bu dəfə günahımdan keç. Ölüncə sənə xidmət edərəm. Hacı Leylək onun sözünü qəbul etməyib, dedi. Yox, yaxşılığa yaxşılıq, yamanlığa yamanlıq deyiblər. Nə əkərsən, onu da biçərsən. Mən sənə borclu idim, borcunu verirəm. Hacı Leyləyin tülküyə yazığı gəldi. Göyün yuxarı qatından aşağı indi, 5-10 arşın hündürlüyüdən al, gəldi deyib tülkünü qanadının üstündən havaya tulladı. Küləy tülkünü hərləyə-hərləyə gətirib bir dəstə məktəb uşağının yanında yerə saldı. Uşaqlar yürüşəndə birinin kitabı yerə düşdü. Tülkü o saat kitabı götürdü. Qaçıb dağın döşündə bir mağaraya girdi. Onun sol qabırğası əzilmişdi deyə uzağa getmirdi. Mağaranın ağzına çıxıb kitabı açdı və mızıldamağa başladı. Bir ayı burdan keçirdi. Gördü tülkü, əlinə bir kitab alıb oxuyur. Ayı soruşdu. Ay tülkü baba, əlindəki nədir? Tülkü dedi. Utanmırsan, mənə tülkü baba deyirsən? Görmürsən ki, mən mollayam, uşaq oxuduram? Ayı dedi. Bilməmişəm, bağışla ay molla əmi. Mənim iki oğlum var. Gətirsəm onlara dərs verərsən mi? Əti sənin, sümüyü mənim. Tülkü dedi. Niyə vermirəm? Çox yaxşı dərs verərəm. İki ayda onlara bütün elmləri öyrədərəm. Ayı evinə gəldi, uşaqlarını gətirib tülküyə verdi. Tülkü dedi. Get, arxayın ol. Bunları lap yaxşı oxudacağım. Tülkünün bir mənzili var idi. Mənzilin qabağı enli, arxası dar idi. Ayının balalarını aparıb o dar yerdə parçaladı, bir neçə gün yedi. Sümüklərini də torbaya yığıb, ağzını bərk-bərk bağladı. Ayı bir neçə aydan sonra gəlib dedi. Uşaqları gətir görüm, necə oxuyurlar? Tülkü dedi.
Hələ uşaqları sənə göstərmək olmaz. Göstərsəm, gözləri yayınar. Huşları dağılar. Get, sonra gələrsən. Ayı qayıdıb getdi. Bir neçə aydan sonra ayı özü-özünə dedi. Gidim uşaqları görüm. Gəldi tülkünün yanına, dedi. Uşaqları könlüm istəyir. Gətir görüm. Tülkü dedi. Göstərə bilmərəm, huşları dağılar. Ayı yenə qayıdıb getdi. Bir aydan sonra yenə gəlib dedi. Uşaqları gətir görüm, könlüm istəyir. Tülkü ayının balalarının sümüklərini gətirib ayının qabağına atdı. Ayı dedi, bu nədir? Tülkü dedi, bəs demişdim balalarımın əti sənin sümüyü mənim. Mən də elə elədim, ətlərini yedim, sümüyü də budur. Ayı tülkünün üstünə yüyürdü ki, onu parçalasın. Tülkü yuvasının dar yerinə girdi, ayı ora sığışmadı. Başını soxanda, tülkü arxa deşikdən çıxıb qaçdı. Ayı bir təhər geri qayıtdı. Bir cütçünün yanına gəlib dedi, ay cütçü baba, Allah qüvvət versin. Cütçü dedi, sağ ol ayı qardaş. Ayı dedi, tülkünün mənim balalarımı yediyini bilirsənmi? Cütçü dedi, bilirəm. Ayı dedi, bu sözü heç kəsə demə, sənə gündə bir qoyun verəcəyəm. Cütçü dedi, yaxşı, demərəm. Hər gün ayı bu cütçüyə bir qoyun verirdi. Kişi qoyunu aparanda arvadı soruşurdu. Bu qoyunu hardan alırsan? Kişi deyirdi, sənin nəyinə lazımdır, sən ye, neyinirsən soruşursan? Bir gün kişi qoyunu gətirəndə arvad dedi, qoyunu hardan aldığını deməsən, səninlə qalmayacağım. Kişi əhvalatı ona nağıl edib dedi, ayıdan alıram. Kişinin sözlərini ayı bayırdan eşidirdi, bərkdən qışqırıb dedi, yaxşı, səhər gör sənin başına nə oyun gətirəcəyəm. Kişi arvadına dedi, bax, gördün nə etdin? Qoyun mane olurdu sənə, hazır yeyirdin də, məni yaxşı ölümə verdin. Kişi ayının qorxusundan cütə də gəlmədi. Qohum qardaş yığışıb kişini töhmətlədilər. A kişi, yerini boş qoyma, get, ək. Kişi el töhmətinə qulaq astı və səhər qorxa-qorxa əkin yerinə gəldi. Bu zaman tülkü baba onun yanına gəlib dedi, ay cütçü, neçə gündür niyə əkib becərmirsən? Kişi əhvalatı tülküyə nağıl edib dedi, tülkü baba, bir ayı mənim başıma bu oyunu gətirdi, onun qorxusundan gələ bilmirəm. Tülkü dedi, nə verərsən mənə onu öldürsəm? Cütçü dedi, sənə iki toyuq, bir xoruz verərəm. Tülkü sevindi, cütün bir o başına tullandı, bir bu başına tullandı, oynadı, dedi. Sabah mən quyruğuma bir süpürgə bağlayacam. Sonra o dağın başına çıxacam. O yana, bu yana yürüyüb toz eləyəcəm. Ayı sənin yanına gəlib deyəcək, o nə tozdur? Onda deyərsən, padşahın oğlu xəstələnib. Həkimlər ona ayı ödü dərmanı deyiblər. O toz eləyən padşahın qoşunudur, ayı axtarır. Onda ayı deyəcək, mən harda gizlənim? Onda sən də deyərsən ki, gəl bu çuvala giyir, elə bilsinlər ki, buğdadır. Sonrası ilə işin yoxdur. Səhər tezdən tülkü quyruğuna bir süpürgə bağladı, həmin dağın başına çıxdı. Gözlədi, ayı cütçünün yanına gələndə o yana bu yana yürüb toz elədi. Ayı baxdı gördü ki, təpənin başından bir toz qalxıb göyün üzünü tutub. Ayı cütçüdən soruşdu. O nə tozdur? Cütçü dedi. Hələ bilmirsən? Tez ol, gizlən. Padşahın oğlu xəstələnib, həkimlər ona ayətini dərman deyiblər. O padşahın qoşunudur, ayı axtarır. Ayının canına qorxu düşdü, dedi. Bəs harda gizlənim? Cütçü dedi. Gəl gir bu çuvala, ağzını bağlayım. Elə biləcəklər toxumdur. Ayı çuvala girdi, cütçü ağzını bərk-bərk bağladı. Kişi yavaşca tülküyə əl elədi. Tülkü də gəldi. Hərəsi bir ağac götürdülər, ayını döyməyə başladılar. O qədər döydülər ki, ayı öldü. Cütçü dedi, sabah toyuqları xoruzu gətirəcəm. Səhər cütçü cütə çıxmışdı. Tülkü onun yanına gəlib dedi, bəs toyuqlar necə oldu? Cütçü dedi, bəy, yadımdan çıxıb, səhər gətirərəm. Sabah yenə tülkü cütçünün yanına gəldi. Cütçü ayran yemişdi, qarnı quruldayırdı. Tülkü ondan soruşdu, cütçü baba, o səs edən nədir? Cütçü dedi, nə bilim, bir neçə il bundan qabaq bərk aclıq oldu, onda bir tazı küçüyü yedim. İndi sənin səsini eşidib istəyir çıxsın. Tülkü dedi, ay cütçü baba, qurbanın olum, qoyma çıxsın, mən qaçım. Cütçü dedi,
Qorxma, qoymaram çıxsın, tez ol, qaç. Tülkü qaçıb gözdən itdi. Cütçü də sevinə-sevinə evinə qayıtdı. Əziz balalar, yadda saxlayın ki, nə əkərsən, onu da biçərsən. Hər kəsi aldadanlar sonunda özü aldanır. Odur ki, çalışın, heç kəsə yalan danışmayasınız. Göydən 3 alma düşdü. Biri bacadan baxanlara, biri nağılı söyləyənlərə, biri də nağıla qulaq asanlara. Onlar yedilər, içdilər, yerə keçdilər. Biz yedik, içdik, dövrə keçdik.